olmazsa biz demək fəlakət olacaq. Fəlakət olacaq? Qiyamət qopacaq. Həli! Bu mahnının səsi tərpədə biləcək sənin bədəni və nər hissəsin. Pul kisəsi zövq həvəsi verir bu söhbəti nər nöqtəsi. Kit istəyən çox ödəsin, sadədir bunun fəlsəfəsi. Bu işdə nəq buldu ya da ki nadir nəslin getirməsi. Ver yüksək səsin bu mətnin hər kəlbəsi. Bu ölkədə sən ölmənəm az rapin idarəsi. Ritim vurur şilləsin, göstərir öz pilləsin. Bugün kit musiqinin fəli açır xəzinəsi. Bugün burdayıqsa biz demək fəlakət olacaq. Fəlakət olacaq. Qiyamət qopacaq. Fəlakət olacaq.